Ümummilli lider Heydər Əliyevin rəhbərliyi ilə hazırlanmış təxminən 400 səhifə həcmində və 4 dildə tərtib olunmuş müqavilə öz tarixi, siyasi və beynəlxalq əhəmiyyətinə görə əsrin müqaviləsi adını alıb. Müqavilədə 7 ölkənin 11 ən məşhur neft şirkəti iştirak edib. Bununla da müstəqil Azərbaycanın neft strategiyası və doktrinasının əsası qoyuldu. Bu qlobal layihə Azərbaycanın suveren dövlət kimi öz təbii sərvətlərinə sahib çıxmaq, milli mənafelərini, iqtisadi və strateji maraqlarını müdafiə etmək əzmini bütün dünyaya göstərdi. Dövlət müstəqilliyinin mühim təminatına çevrildi. Biz artıq bu kontrakt əsasında sıx birləşirik, böyük əməkdaşlığa qoşuluruq və mən şübhə etmirəm ki, bizim əməkdaşlığımız müvəffəq olacaqdır. Bizim əməkdaşlığa maneçilik edən bütün qüvvələr dəf olunacaqdır. Müstəqil Azərbaycan Respublikası öz taleyinin sahibi kimi, öz sərvətlərinin sahibi kimi bu əməkdaşlıqda dünya birliyində, dünya iqtisadiyyatı birliyində öz layiqli yerini tutur. Əsrin müqaviləsinin imzalanması müstəqilliyinə yenicə qovuşmuş Azərbaycanın suverenliyinin, dövlətçiliyinin möhkəmləndirilməsi istiqamətində inkişaf istiqamətlərinin müəyyənləşdirilməsi baxımından çox böyük əhəmiyyəti oldu. Nəzərə almaq lazımdır ki, SSR-nin süqutundan sonra digər keçmiş ittifaq respublikaları kimi Azərbaycanın da demək olar ki, milli iqtisadi sistemi mövcud deyildi. Bu baxımdan həmin dövrdə ulu öndərin uzaqgörən baxışları, siyasi iradəsi sayəsində 1994-cü il sentyabr ayının 20-sində əsrin müqaviləsi imzalandı. Məhz bundan sonra artıq Azərbaycanın inkişaf strategiyasının istiqamətləri müəyyənləşdirildi. Əsrin müqaviləsi respublikada neft hasilatının böyük həcmdə artmasına səbəb olub. 1994-cü ildə əsrin müqaviləsi imzalanan vaxt Azərbaycanın tarixində ən aşağı səviyyədə 9,5 milyon ton olan neft hasilatı 2010-cu ildə 5 dəfədən çox artaraq 51 milyon tona çatıb. Yeni neft strategiyasının gerçəkləşməsi ilə respublikamızın neft ehtiyatlarının istismarına böyük həcmdə xarici investisiya cəlb edilib. O vaxtdan bəri Azərçıraq günəşli yatağının işlənməsinə təqribən 35 milyard dollar sərmayə qoyulub. Əsrin müqaviləsinin imzalanmasından sonra ölkəyə sərmayə axını təmin olundu. Ayrıca olaraq da təbii ki, beynəlxalq münasibətlər sistemində Azərbaycan çox mühüm strateji əməkdaşlığın subyektlərindən biri kimi tanınmağa başladı. Təbii ki, diplomatik siyasi münasibətlərin qurulması və sonradan əsrin müqaviləsi üzrə addımların atılması, əməkdaşlığın həyata keçirilməsi fonunda Azərbaycan tərəfdaş ölkələrlə beynəlxalq münasibətlər sistemində öz rolunu və təsirini artırmağa başladı. Bu uğurlu və möhkəm neft strategiyası bu gün də uğurlu şəkildə davam etdirilir. Tarixi əsrin müqaviləsindən 23 il sonra 2017-ci ildə sentyabrın 14-də Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyevanın iştirakı ilə Bakıda Azəri çıraq yataqlarının və günəşli yatağının dərinlikdə yerləşən hissəsinin birgə işlənməsi və neft hasilatının pay bölgüsü haqqında yenidən tərtib olunmuş saziş imzalandı. Yeni əsrin müqaviləsinə əsasən BP fəaliyyətini layihənin operatoru kimi davam etdirir. Sokarın payı 11%-dən 25%-ə artırılır. Mənfəət neftinin isə 75%-i Azərbaycana qalır. İndi təsəvvür etmək çətindir ki, əgər 94-cü ildə əsrin kontraktı imzalanmasaydı, biz hansı vəziyyətlə üzləşə bilərdik? Biz bugün müstəqil siyasət aparan ölkələrdəndir. Və bunun təməlində bizim həm güclü siyasi iradəmiz dayanır və iqtisadi müstəqilliyimiz dayanır. Biz heç kimdən asılı deyilik, öz taleyimiz öz əlimizdədir və müstəqil siyasət aparmaq imkanlarımız ilk növbədə iqtisadi imkanlarımızdan qaynaqlanır. Bu imkanları da bizə əsrin kontraktı yaratdı. O vaxtdan bugünə qədər Heydər Əliyev neft strategiyası uğurla icra edilir, zənginləşir, yeni önəmli addımlar atılır, sərmayələr cəlb edilir. Və əgər biz 94-cü ildən neft-qaz sahəsində xronologiya baxsaq, görərik ki, bu ancaq uğurlar xronologiyasıdır.
2022-ci ilin əvvəlinə dək Azərçıraq günəşli yataqlar blokunun işlənilməsinə 41 milyard dollara yaxın sərmayə qoyulub və bu blok üzrə 546 milyon ton neft hasil edilib. 49 milyard kubmetrdən artıq səmt qazı hasil olunaraq Azərbaycan hökumətinə verilib. 2020-ci ildə Qarabağ yatağı isə müstəqilliyimiz dövründə kəşf edilmiş ilk neft yatağı olaraq tarixə düşüb. Yatağın ilkin qiymətləndirilmiş geoloji ehtiyatları 60 milyon ton neftdən artıqdır. Gülnar İlqar qızı, Emin Tağızadə, Tele Səhər.